Ana, mən Azərbaycanda dünyaya göz açmışam. İlk addımlarımı bu torbada atmışam. Bura mənim vətənimdir. Özümü də bu torpağın evladı sayıram. Övlad vətəni dar gündə qoyarmı? Mən Azərbaycanı qorumalıyam. Yeri gəlsə, onun yolunda canımı da qurban verərəm. İqor anasına inadla deyirdi və belə də etdi. Makiyev İqor Vladimirovich, Azərbaycanın milli qəhrəmanı, 27 oktyabr 1971-ci ildə Gəncə şəhərində fəhlə ailəsində doğulmuşdur. 1979-cu ildə Mircəlal adına Kəpəz rayon 39 salı orta məktəbinin 1-ci sinifinə getmiş, 1987-ci ildə həmin məktəbin 8-ci sinifini bitirmişdir. 1987-90-cı illərdə 8 salı texniki peşə məktəbində avtomobil çilingəri peşəsinə yiyələnmişdir. 1990-cı il noyabrın 26-sında Kəpəz rayon hərbi komissarlığından hərbi xidmətə göndərilmişdir. İqor Makiyev Bakıda desant qoşunları hissələrində xidmət keçirdi. Sonra onu Rusiyanın Rostov vilayətinə göndərdilər. Burada 6 ay çavuş məktəbində təhsil alır. Azərbaycanda baş verən hadisələr İqoru bərk narahat edirdi. İqor hərbi xidmətini yarımçıq qoyub, o heç kəsə bir söz demədən Bakıya gəlib və Daxili İşlər Nazirliyinin qoşun hissələrindən birinə yazılır. Elə həmin gündən də həyatını cəbhəyə bağlayır. O çox mərd cəsur döyüşçü idi. Çox keçmədi ki, onu tabim komandirin mavini vəzifəsinə təyin etdilər. 1992-ci il iyunun 5-i səhər saat 6-da erməni quldurları Naxçıvani kəndinə qəflətən hücuma keçmişdilər. İqorun qorulduğu post kənd qəbristanlığının yaxınlığında yerləşirdi. Ermənilər xeyli canlı qüvvə ilə hücuma keçmişlər. Döyüş bir saata yaxın davam etdi. Əsgərlərimizin 7-8 nəfəri yaralandı. İqorla birlikdə 3-4 əsgər öz yaralı dostlarını maşına çatdırdılar. Ağdam və Tərtər vuruşlarından sonra Ağdərə uğrunda gedən döyüşlərdə düşmənin geri oturdurulması üçün çoxlu qüvvə lazım idi. Bu zaman Ağdamda yerləşən hərbi hissədən Ağdərə bölgəsinə köməyə bir dəstə göndərdilər. İqor da həmin dəstədə idi. Ağdərə uğrunda gedən döyüşlərdə İqor mərdliklə döyüşürdü. 2 avqust 1992-ci il son döyüşü oldu. Vışqa yüksəkliyi alınmalı idi. Düşmən çox güclü idi. İqor, Nikulin ləqəbli bir Azərbaycanlı igidlə birlikdə Plymutla ön cərgədə idi. Düşmənə öz gücünü göstərdi. O, 28 nəfərin mühasirədən çıxmasına kömək edərək onların həyatını xilas etdi. Lakin onun özü xilas ola bilmədi. Bu ağır döyüşdə İqor Makiyev qəhrəmancasına həlak oldu.